Salam dostlar, Maltqa Belinin efirindən hamınızı salamlayıram. Mən Tozugül Məmmədli və həmkarım Aytaç Xəlili. Yeni bir podkast seriyasına başlayırıq. Daha doğrusu nə edirik? Səsli düşünürük. Bəli. Neçə vaxtdır ki, içimizdən düşündüklərimizi və eyni zamanda bir-birimizlə danışdığımız söhbətləri istəyirik ki, daha böyük auditoriyaya çatdırmaq üçün səsli düşüncələrimizi sizlə paylaşaq. Ümid edirik, maraqlı olar sizin üçün də. Və eyni zamanda onu nəzərinizə çatdırım ki, Maltqa Belinin digər sosial media kanallarına da baxa bilərsiniz. Düzdür, çox videolar gürcü dilindədir, amma belə çalışıram arada Azərbaycan dilində də videolar hazırlayım. Və eyni zamanda onu da demək istəyirəm ki, əgər ki sizi narahat edən hər hansı bir problem varsa da, nə mövzuysa danışmamızı istəyirsinizsə və yaxud da ümumiyyətlə şərhlərinizi bizimlə şərhlər qismində bölüşə bilərsiniz. Başlayaq. İlk növbədə onu qeyd edək. Məncə başlamamışdan əvvəl ki, səsli düşünək, ümumiyyətlə ölkədə baş verən ictimai, siyasi, iqtisadi mövzuların qadın perspektivindən daha çox dəyərləndirilməsi belə deyək, məqsədi daşıyır və xüsusi bizim diqqət mərkəzimizdə qadınlarla bağlı olan mövzular olacaq. Necə ki, bugünkü mövzularımızdan ilkinlə başlayaq. Okay. Deməli belə, bugün bizim danışacağımız mövzular əslində necə deyim, çox belə bizim demək olar ki, hər gün bizim qadınların, bizim regionda yaşayan qadınların hər gündəlik yaşadığı problemləri istəyirik danışaq. Əlbəttə biz tamamilə bunu yaxşı danışa bilmərik, çünki biz artıq illərdir Tiflisdə yaşayırıq, amma hər halda Aytaç da, mən də o insanlarıq ki, həmişə gedib gəlirik, maraqlanırıq, araşdırma aparırıq, video hazırlayırıq ki, görək regionda qadınları əsas narahat edən mövzular nədir? Az deyil. Çox, həddən çoxdur. Ona görə də biraz yaxşı olar ki, daha konkret gedək, çox belə şey olmasın, mövzu çox dağılmasın, amma daha sonra əlbəttə sonraki etaplarda da digər problemlərə də vaxt ayıracağıq. Yəni bu podkastın elə məqsədlərindən biri odur. Yəni bizim məqsədimiz o deyil ki, biz öz aramızda danışaq. Məqsəd odur ki, hansısa problemi səsləndirmiş olaq, hansısa fərqindəliyi artırmış olaq, müzakirə etmiş olaq və bəlkə mövcud imkanları eyni zamanda diqqətinizə çatdıraq. Eyni zamanda və bəlkə həll yolunu da birlikdə axtaraq, tapaq. Beyin yoraq. Amma cəhd eləyə çalışaq. Deməli, indi biz bugün 2 video izləyəcəyik. Biri artıq Maltqa Belinin kanalında yayımlandı. Bu Qaraçöpdə-Ləmbəldə su məsələsi idi. Digər videomuzda xərçəng xəstəsi bir qadının videosudur, hansı ki, o da xəstəliyin özü çox çətindir, çox belə yorucudur, amma buna da bir də əlavə çətinliklər əlavə olunur. Onun videosunu da izləyəcəyik. Məncə yaxşı olar ki, ilk növbədə bizim su videomuzu izləyək, ondan sonra onun üzərində danışaq. Tək yaşayırım, uşaqlarım burada yoxdur, təköyün altındayam, su gətirəmirəm, neçə ildir məni qan vurubdur, tustağam, heç ara yerib gedə bilmirəm, hoydu, mənə suya mümkün edin. Birincisi, bütün millətimiz yanır, bir mən yox. İndi onlar genə taksinə zadla gücü çatır, gedir, mənim heç nəyə gücüm çatmır. Eləcə ona yalvarıram ki, hoy eləyin, mənə su eləyin. Bir paşonqa biri savına gətirirmə. Bu indi qutarır, mən nə qayırım. Sonra otobüsünə yalvarıram. Bax, belə 3 ildir, 4 ildə keçib, mən zəlir yaşayırım. Hoydu, mənə su, bizə su. Su eləyin ağarın alın. Həm su yoxdur, heç su, əkimizdə də su yoxdur, nə özümüzdə su yoxdur. Eləcə nə boyda millətin torpağı var, ona istifadə eləyə bilirlər. Susuzluqdan istifadə eləyə bilmirlər. Gedirlər, kimin olur, kimin olan, gedir bazardan arbelər almayanda boylanır ki, yan pulum yoxdur, ala bilmirəm. Niyə qapısında su yoxsa, onu ekər, səpər, dolanar, pis mi olar? Həmə yoxdur. Təmiz xar məhlə yanır, qapısı da yanır, özü də yanır. Kirimizi yeyəmirik, kirimizdə qalır. Nə içməyimizə, nə kirimizi töhməyə. İstərlə yağışın suyunu gözləyirik. Yağış yağı, paslı istərlə içinə tökülə, biz ondan istifadə eləyək. Bəlkə də o adamı da zəhərləyir, bəlkə mikroflar
durublar körpü uşaqları. Biz məcburuq, çarəmiz yoxdur. O mikroflu su ilə biz istifadə edirik. Uşaq balacaları bax bunun hamısı ondan istifadə edir. Mən suyu deyirəm də, mənim özüm gətirə bilmirəm. Kiməsə verəndə uzaqda deyil, laf aşağıda da motor yandı. Da təmiz belə əl-xızanıyıq, cəmaat gedir, har yedir. Orayı sən bilərsən də, kənd qızı deyilsən, nə Doğandı, Leyli, bura deyirlər. Həmən oradan taksi ilə gətirirlər. Pulla, taksi ilə. Pul olmayanda eriş-erici yanır, nələ huy qalır. Yağışın suyuna mı tutur? Çox zulüm çəkirik. Pastı istəyənədən durulduruq, su içirik. Məsələ elə adam var, biraz imkanlıdır, biraz imkansızdır. Taksiyon manatı yoxdur, gedə su gətirər. Məcbur olur, istəyənədən içir. Ya çətinliyimiz çoxdur. Harada gözü yalın başında bir damcı sumuz da yoxdur. Ən zulüm çəkirik sudan. Nə tər olsa suyumuz düzəldin. Allah. Bu dəqiqə suyu haradan gətirmişəm? Bax, zaharları Fəhradın öyünün yanından paçonkaları dığırıya qoyuram, ondan öyümə su gətirirəm. Neçə kilometrdir? Çox həncər oldu, öydən oldu. Baba, qaşa çıxıram. Nəm neçə kilometr, onu belə qanunla mı neçə kilometrdir? Vaxtım da gedir. Bax, bu dəqiqə ağzı oruç mən paçonkalarla dığırıyla su daşıyıram. Bəlkə də imkan olan olmayanda, məsələ heç 10 manat bir döyürsən, olmur, taksi ilə gedir, su gətirir. Olmayanda döydən ilə o dəmir istəyənələrdən duruldur, su içir. Əsas yayda çəkilir. Yayda da Allah göstərməsin. Öyle gedir, bax, o doğanla gətirməyəndə pasenlərdən içir varır, gedir. Allah'dırlar, səsə elə yen gəlirlər ki, səs verin. Bax, yolumuz xıramkeş, ışığımız yox, bizim o cızlı ışıq yoxdur, qaranlıq. Gecə eşiyə çıxarmırsan. Yolumuz da qərəmət, yuva. Nə işığımız yoxdur, nə yolumuz pis, sumuz da yox. Özgə nə deyim, ay bala, çətinliyimiz çox zor günlərimizdir. Neçə ildir o bəlkə də mən balalar uşaq idim, buraya su çəkilirdi. Yekə arvadan nöəl nəticələr, hələ su da hələ əlirdi, yenə də əlir. Yalan da bala, hamısan gətirirlər. Qoca var, məsələ xəstə var, gətirənmir, imkan olmayan var. Ondan bəlkə heç bir manatı olmayan da var. Taksiyə pul verib suyu gətirənmir. Qoca var, naçaq var, sağ var. Baldır invalidlər var. Bax elə. İnvalid da var bu durumda. İnvalid eləcə qalıb. Bas doldu oturuqlu. Özgə nə deyək? Bəli, bu videoyu izlədiniz. Bəlkə bir çoxunuz bunu bu vaxta dək də izləmişdi və maraqlı bir şey var ki, burada bir çox adam yazmışdı ki, nə bilim, su var axı, nə bilim, ondan sonra bir xeyli belə şərhlərdə söhbət getmişdi. Ümumiyyətlə belədir, bax, bilmirəm, Aytat, sən də fikir veribsənmi? Biz qadınlar nəyisə danışanda həmişə birinci bir ön yarğı ilə gəlirlər ki, yox, əslində o qədər də problem deyil. Bəli. Sən deyirsən ki, ciddi alınmırıq. Əslində qalında mövzu odur, ciddi alınmırıq. Sən deyirsən ki, bu məsələ ilə bağlı araşdırıbsansa, bunu müzakirə edə bilərik də, kimsə nəyisə araşdırıbsa. Deyir, yox, araşdırmamışam, amma rastıma gəlməyib. Rastına gəlməyibsə, vəsiyo da. Və bunu deyən insanlar da çox belə ali təhsilli, nə bilim, nələrsə nail olmuş, öz sahəsində deyən insanlardır. Və deyir ki, mənim rastıma gəlmişsə, daha qutardı da, elə bir tema yoxdur. Bu şeyə bənzəyir ki, ailə daxili zorakılıq haqqında və yaxud da ki, etnik zəmində baş verən diskriminasiya haqqında danışanda çox vaxt qarşı tərəf belə deyir ki, mən bunu etmirəm və yaxud da ki, mən heç qarşılaşmamışam belə bir şeylə və ümumi təcrübə bu sadəcə bir təcrübə üzərindən dəyərləndirilir və bu təəssüf vericidir təbii ki. Belə bir şey var ki, məsələn, məsələn, insanlardan soruşuram ki, sən bunu soruşubsan bir qadından. Soruşubsan, yəni bundan narahatdırmı, bunu hiss eləyib, deyir ki, yox, soruşmamışam. Amma olsa bilərdim. Hardan bilərdim? Və şeydən diskriminasiya məsələsində, yəni çoxluq olan dominant qrupun deməsi ki, mən heç rast gəlməmişəm. Əzim, sən nətər rast gələ bilərsən? Sən gedirsən vaqedən, nə bilim, ortacalaya, nə bilim, günlük şeyin orada keçir, həyatın orada keçir. Hamınız eyni millətdənsiniz, hamınız nə gözəl.
harda görməliydin ki, sən bunu və araşdırmalar filan göstərsən, nə deyib, bunu da kimsə öz Qərəzli oldum. qərəzli Çox vaxt iddialı. olduğunu yazıbdı filan. Bu bu su məsələsində də belə oldu. Yəni orada görürsünüz videoda danışır, deyir ki, çətinlik çəkirəm. Yəni bu yağış suyu işlətməli oluram. Günlük həyata qabımı yuyuram yağış suyundan, paltarımı yuyuram. Xırda uşaqların paltarı yuyulur bu suyla. Yəni günlük həyatımızdadır və çirklidir, bu pastadır, plastik qabda saxlanıbdır. Bir qadın deyir ki, mən gətirə bilmirəm, fiziki olaraq zəifəm. Daha doğrusu xəstəliyim var. Və insanlar deyir ki, nə olub ki, getsinlər taksi ilə gətirsinlər. O biri deyir ki, hər yerdə deyir su var deyir. O qədər adam yazıb doğrudan ciddi və bir də şey var ki, bunu deməkdə məqsəd bizim kəndi alçaltmaqdır. Belə şeylər də var. Amma yəni mən biraz belə fikrə gəldim ki, ümumiyyətlə bax fikir ver, məsələ su məsələsi daha çox qadının üzərindədir da bu. Təbii ki. Və məsələn deyək ki, kişi, uşaq gəlir evə, görür ki, evdə su var. Ona görə də soruşmur da bu su nətər gəlib, hardan gəlib, nə zulmla gətiribsən, neçə kilometrdən gətiribsən və yaxud da getdin qrandı neçə dəfə yoxladın. Məsələ odur da, bilmirsən qrantdan su gəlir, gəlmir, gedirsən qrandı yoxlayırsan, gəldi, gəlmədi. Soruşursan ki, az gör oradan su gəldi mi, yox, gəlmədi. Bir zulmdur yəni burada və o zulmü digər tərəf görmür. Elə bilir ki, hə, elə öydə su var. Çay qoydum, gəldi, hə, vəsə, qutardı, getdi. Yəni belə bir şeylərə də rast gəlirik və bir də suvarma suyu ilə danışılır orada. Deyir, qapımda məsələ 3-5 şey əkərdim, səpərdim. Pis mi olardı yəni? Kim ki mal qoyun saxlaya bilmir, nə bilim, uzağa gedə bilmir, dağa binə gedə bilmir. Qapısında nə bilim, biraz yaşıllıq olardı, bir şeylər əkər səpərdi. Ümumiyyətlə BMT-nin İnkişaf Fondunun bu yaxınlarda həyata keçirdiyi Gürcüstanda deməli araşdırma yayınlandı. Orada da çox maraqlı bir nəticə çıxdı ortaya. Keçən 2019-cu ildə edilən araşdırma ilə indiki araşdırmaları müqayisə edəndə görürük ki, orada gender rolları ilə bağlı cəmiyyətdə olan düşüncələr get-gedə əslinə qaldı bərabərlik mövzusu fikri itməyə başlayıbdı. Təəssüflər olsun. Və misal orada qeyd elədiyin mövzu ki, ev işlərində əksərən təbii ki, yəni xüsusilə də ki, kənd yerlərində və yaxud da ki, xüsusilə bizim icmada daha çox qadınların rolu ortaya çıxır və daha az insan keçən ilə baxanda misal üçün qadınlar hardasa 2019-cu ildə 76% deyil ki, bəli, ikisində rolu eyni olasıdır. Son araşdırmada 75% qadınlar deyib ki, eyni olmalıdır, amma kişilərə baxanda görürük ki, 79% idisə əgər son araşdırmada indi bu göstərici təxmini olaraq 9% düşərək 70% oldu. Mən o 70%. Onu hardan tapıblar? Keşke o 70%-ə də inana bilsəm və o 70%-in də deyərək, yox da əməl edərək ev işlərini bərabər böldüyünü görsək, mən düşünürəm ki, həyat daha gözəlləşərdi. Burada məsələn ev işlərində adətən çox biz danışmışıq bunu, daha doğrusu sosial mediada müzakirə eləmişik bunu və baxdım ki, ev işləri məsələsi çox belə necə deyirlər, əməlli insanlar belə düşünmədən ön yarğı ilə birbaşa deyirlər ki, nətər yəni başqa bir alternativ mı var? Başqa bir dünya təsəvvür edə bilmirəm. Mən mi eləyəsim? Niyə eləməyəsən ki? Nə oldu yəni? Niyə mən bunu 20 il elədiyim şeyi sən də başlamayasan, fikirləşməyəsən? Və yaxud da burada fikirləşmək də deyil. Mən başa düşürəm, kəsinliklə və bəlkə də ədalətli gəlir ki, deyək ki, mövcud reallıqda, reallığın özü ədalətsizdir, o başqa məsələ. Baxın, şərtlər ədalətsizdir ki, qadına imkan tanımır gedib pul qazanmağa, kişinin ancaq imkanı var ki, pul qazanır, gətirir. Ki, bu da müzakirəli məsələdir. Qadının məsələ kənd təsərrüfatındakı zəhməti ki, görünməzlikdən gəlir. O da ayrı məsələ. Deyək ki, qadın kənd təsərrüfatında işləmir, sadəcə ev işləri görür və kişi də gedir kənardan pul gətirir. Burada qadının ev işlərini görməsi bir şəkildə balanslıdır. Ortada iki tərəfli bir zəhmət var. Burada ədalətsizlik hardadır bilirsən?
pul gətirən tərəfin zəhmətinin belə çox yüksək dəyərləndirilməsi, bunun çörəyini yeməsi şey olaraq ki, mən pul gətirirəm. Qadın zəhmətinin də belə çox dəyərsizləşdirilməsi, yəni heç kimin bir təşəkkür eləməməsi. Onsuz da elə olmaz. Hətta o elə olmalıymış, yox da, evdə bütün gün boş otururdun deyilməz. Yəni bu söz bilirsən necədir mənim üçün? Bilmirəm, bundan daha ağır söz məsələ mənim üçün bəlkə də yoxdur ki, kimsə deyir ki, bu gün yoldaşım mənə dedi ki, bütün gün evdə otururdun, yeməyi niyə hazırlamırsan? Yəni nə bilim, məsələn, tək yaşayan insanlar belə bilirsiniz ki, gündə 1 saat ən az, səhər duranda 1 saat ən az belə ev yığışdırmalı olam ki, hətta heç olmasa bir süpürüm, silim, nə bilim, nəsə qalıbsa da dünəndən axşamdan su, çay içmişəm, stəkandı, bu sudur, o sudur, paltarımı şeyliyim. Ən az 2 saat da tək yaşayan insan üçün, bir də şəhərdə yaşayırıq biz, daha təmizdir, çöllə əlaqəsi az olduğuna görə. Kənd evi, daha böyük həyəti, qonağı, uşağı, qocası, toyuğu, cücəsi, nə bilmək, suyu hardan gətirmək, paltar yuyan maşınısı var bizim deyək ki, daha yaxşısıdır, bununki daha şeydir, kimisi əlindən yuyur, kimisi çörəyi evdə bişirir. 100 cür iş də, yəni ağla gəlməyən, qapı süpürməyindən tutmuş, nə bilmək, belə indi saya bilmədiyim, çünki artıq biraz uzaqlaşmışıq deyə o qədər işlər görülərkən kimsə də gəlsən deməsi ki, axşama kimi evdəsə. Bir də şey var, mən bir dəfə universitetdə demişdi bir lektorum və ondan sonra mən adamın dərslərinə getmədim. Şey deyir ki, mən qadın olardım və qadın olmaya nə var ki? Dedim ki, 2 gün dözərsən sən qadın Məncə olar. 2 gündə. Çoxdur bence. Ümumiyyətlə, su mövzusuna geri qayıtsaq, kəndlərimizin böyük əksəriyyətində demək olar ki, hələ də ağrılı mövzulardan biridir. İçməli suyun xüsusilə problemli olması, suvarma suyu təbii ki, öz-özlüyündə bir neçə kənddə, hətta səhv etmirəmsə, Marneolinin Qaçağan kəndində idi. Biz o kənddə işləyərkən orada qeyd eləmişdilər ki, kəndin suvarma suyu gəlməyən üst hissəsi tamamilə elə bil o hissə boşalmışdı. Ya aşağı gəlmişdilər yaşamaq üçün və yaxud da ki, Marneoli və yaxud başqa kəndlərə getmişdilər. Yəni bu problemlərin hələ də 21-ci əsrdə su mövzusunu danışmağımız nə qədər ədalətlidir. Nə qədər bilmirəm. Bir də suyun sağlamlıqla əlaqəsində mən bir-iki yerdə demişəm, belə çox belə gülübdülər. Təmiz suyun sağlamlıq, xüsusilə reproduktiv sağlamlıqla əlaqəsində. Çünki sənin əgər təmiz suya əlçatanlığın yoxdursa da, öz bədəninin təmizliyini necə qoruya bilərsən? Və necə sağlam ola bilərsən? Yəni nə bilim, məsələ deyək ki, gedirsən plastik qabda su gətirirsən, onu da gətirirsən 10 gün gözlədirsən. Onu da içirsən sonra hələ. Sonra məsələ içməli su uzaq olduğuna görə suvarma suyundan yenə günlük həyata istifadə edirsən. Amma o ilk mövzuda problemli. Misal üçün yadıma düşür 2022-ci ildə səhv etmirəmsə, Gürcüstan Dövlət Auditi Qardaban bələdiyyəsinə xüsusi hətta belə deyək xəbərdarlıq sənədi hazırlayıb göndərmişdi. Çünki bizdə də, mən özüm Qardabanidənəm və gözümü açalı bizdə ümumi mərkəzi su sistemi olmayıb. Hətta dedilər ki, bu auditdən sonra güya nəsə dəyişməli idi. Təbii ki, dəyişmədi. İnsanlar heç yoxlatmadıqları, sadəcə quyudan və yaxud da ki, hər hansısa bir yollarla özləri çıxartdığı suyu istifadə edirlər və həmin sunun nə qədər sağlam olub içində tərkibinin nə olduğu ilə bağlı heç kimin fikri yoxdur. Sadəcə sudur və buna görə də əksər insanlarda böyrək daşı kimi və yaxud da ki, fərqli sağlamlıq problemləri yaranır və bununla da heç kəs maraqlanmayıb ki, bəlkə daha fərqli şeylərə səbəb olur da. Digər bölgədə, biraz polonist tərəflərdə biraz mən gördüyüm hətta bəzi etnik disbalans görə bilirik kəndlərdə. Suvarma suyundan və yaxud da ki, içməli su ilə bağlı belə çox vaxt onu görürük ki, misal su problemi daha çox etnik Azərbaycanlıların yaşadığı kəndlərdə daha ağır şəkildə özünü büruzə verir, nəinki dominant qrupun yaşadığı kəndlərdə. Yəni bu tərz disbalansı da biz xüsusilə bölgələrimizdə təəssüflər olsun ki, hələ də görürük.
Zaten bizim Saqarocoda da eyni. Mən onu soruşmaq istirdim məsələn. Məsələ çox maraqlıdır. Deməli Badiyaori kəndi var. 7 kilometrdir bizə yaxın Gürcü kəndidir. Badiyaori kəndinin suvarma suyu bizim Qaraçopa gələn asfaltı demək olar ki, şeylər də ya nə deyirlər? Yuyur və asfaltı pozur. Təsəvvür elə onların o qədər suvarma suyu var ki, bizim yola qədər gəlir, asfaltı da xarab eləyir. Amma biz məsələ suvarma suyu, məsələn Keşəldiyəm, görməmişəm. Böyüklərim deyir ki, o vaxt olub deyirlər, amma mən özüm gözümlə görməmişəm ki, suvarma suyu. Gözümdən görmüşəm. Görmədim. Bilmirəm. Deyirlər ki, olubdu yəni, amma belə yəni. Digər kəndlərdə də oxşar vəziyyətdir ki, heç olmasa suvarma suyular var və yaxud da içməli su qrafiklə gəlir belə. Burada bir məsələyi də şey demək istəyirəm. Bunu biz öz aramızda çox danışmışıq da. Baxın, məsələn, biz şəkilləri də göstərə bilərik. Hətta iftar şəkillərinin prosta indi birbaşa temaya aidiyyatı yoxdur iftar şəkillərinin, amma bağlayacağam. Buyur. Niyə bunu nümunəyə gətirdiyimdə deyəcəm. Deməli, baxın, məsələn, iştirak necə olur? Bax, qərar vermə var da, bəlli bir büdcə var və büdcənin birincisi odur ki, büdcə ədalətsiz bölünür. O cür ədalətsiz bölünür ki, Azərbaycanlılara, etnik azlıqlara daha az büdcə bölünür. Bu bir, bunu bilirik. Eləmi? Bunda razıyıq. Yəni ki, bunda araşdırması var, rəqəmi var. Əhaliyə mütənasib olaraq bölünmür. Aha. Bu bir. İkinci bir məsələ var. Deyək ki, bəlli bir büdcə var da, merin ağlında bu qədər pul var ki, bunu bu kəndin ehtiyaclarına xərcləyəcək. Kim qərar verir? Kim qərar verir? Kişilər, məsələn, niyə kişilər deyək ki, Saqrebolo üzvü bələdiyyə məclisi hardakı büdcə müzakirə olunur. Adətən kişilərdən ibarət etnik Azərbaycanlılar. Son zamanlarda bu kotanın vasitəsindən qadınlar da var, amma bunlar daha çox formal da var, hamısına eyni şey deyə bilmərik. Amma qeyri-formal da var. Bu, yəni həqiqi olaraq orada olanlar da var, bəziləri də var sadəcə, nə bilim, ərinin yerinə ordadır, qaynatasının yerinə ordadır və s. Bəziləri də var, amma doğrudan da ordadır. Yəni fiziki olaraq iştirak edir, prosesdədir. Hə, onların sayı çox azdır. Sonra məsələ bələdiyyə şurası, okey, burada müzakirə olunur. Sonra kənd iclasları var. Kənd iclasları. Hə, iclasların şəkillərini mən göstərə bilərəm də, hardakı bütün kişilərdir. Bir çox. Son zamanlarda dəyişir. Amma bunu da əksər yerlərdə, kəndlərdə, məsələn, Bolnisdə çox görmüşəm ki, yəni görməz hiss edirsən ki, sadəcə şəkil çəkməkdən ötürü gətiriliblər qadınlar və bələdiyyənin işçiləri, xüsusilə onlarda PR-da işləyən işçilər əksərən qadınlar olur yenə. Güya yaxınlaşıb görməmiş kimi həqiqətən qadınların şəklini çəkməyə çalışırlar və göstərməyə çalışırlar ki, qadınlar burada iştirak edir. Amma əksərən, misal üçün, həmin o şəkilli çəkilən qadınlardan fikri soruşulmur, onların başa düşə biləcəyi dildə proses getmir və yaxud da ki, fikrini ifadə eləmək istəyəndə bir dəfə özüm şahid olmuşam ki, qadınlar sözü bir yerə qoyub nəsə danışmaq istəyirdilər, hər an bir mövzunu gətirmişdilər və mövzu elə getdi ki, ümumiyyətlə müzakirəli olmalı olan bir necə deyək, institutdur bu kənd iclasları. 5-10 dəqiqənin içərisində tərtəmiz qutarırlar işlərini. Çünki əvvəlcədən bəli, mövzu atıldı, səs vermə oldu, qadınlar gözləyir ki, müzakirə olasdı və bunlar da öz mövzularını qoyasılar. Bir də baxdılar ki, qutarıb hər şey. Sonra bildirmək istədilər yenə, amma heç kəs qulaq asmadı, çünki əl qaldırmadan sonra alqışladılar, bir-birlərini təbrik elədilər orada və qadınlar hələ də gözümün qabağındadır ki, necə bir-birlərinə elədilər ki, mənası yox idi da onsuz da. Onsuz da bilirdik ki, burada bunu ifadə eləməyin mənası yoxdur və getdilər. Çox vaxtda, misal üçün, bu tərz görüşlərdə əksərən kənd iclasları məktəb həyətində keçirilir ki, ən azından orada qadın müəllimlər iştirak eləsin. Formal olsa belə, yenə şəkillərdən ibarət bir iştirak olsa da, ən azından əksərən iştirak edən qadınlarda çox vaxt müəllimə olan qadınlar olur və əlavə etmək istədiyim burada bir mövzu var. Dil məsələsi. Misal, Bolnisidə xüsusilə yenə problemli mövzuydu bu ki, ümumi proses başdan ayağa sadəcə gürcü və yanında biraz rusca getdi və kişilər vaxtında əsgərliyə getmək imkanları olduğuna görə, kənddən çıxa bilmə imkanlarına görə və yaxud nəsə, yəni ümumiyyətlə kommunikasiya onlar üçün daha asandır, çünki
icazə verilir yadına Çox kommunikasiyaya doğrudur. girməyə. İcazə verilir. Wow. Bu səbəbdən rus dilində prosesin getməyi və yaxud da gürcü dilində prosesin getməyi onlar üçün o qədər problemli deyil, nəinki bir qadın üçün və bir qadın indi də belə yadımdadır sözləri ki, necə bir neçə kişiyə xahiş eləyirdi ki, tərcümə elə mənə nə deyir orada. Çünki o da nəsə ifadə eləmək istirdi və nəhayətində bəlkə prosesin nədən getdiyini bildi, amma öz sözünü özünü ifadə edə bilmədi o həmin dildə. Və beləcə bu tərz qərar vermə proseslərinin hər birində biz nəhayət olaraq qıraqlanmış vəziyyətdə tapırıq özümüzü. Necə dəyişə bilər səncə bütün bunlar? Hə, onu deyəcəm indi. Deməli, orada nə demək istirdim? Necə dəyişə bilər də belə bir şeydir. Məsələn, mən özümü Meriyanın yerinə qoyuram da. Empatiya, Allah şükür, var. Hissimiz. Onlardan məsələ söhbət eləyirik də, onlarla da eləyirdik daha doğrusu əvvəllər. İndi onlar bizlə danışır. Biz də onlarla danışırıq. Hə. Deyək ki, çətindir də bilsən ki, sizin icma belədir, qadınlar çıxmırlar filan. Mənim üçün aydındır. Qınamır. Amma niyə qınamıram? Yaxşı qınayıram. Sən əlində o qədər resurs var. Yaxşı, deyək ki, çox cəhd elədin, birinci cəhd eləmirlər. Deyək ki, çox cəhd elədin, qapı-qapı getdin, xahiş elədin, çağırdın, gəlmədi, tərcüməçi də gətirdin qadınların özünü rahat hiss eləməsi üçün. Hətta bu qadın oldu. Gəlmədi bu qadınlar. Okay. Get bir dənə araşdırma elə, nə bilim, bir dənə fokus qrup elə. O formatda olmasın, ayrı formatda elə də. Yəni görmürəm mən. Çünki sən çağırsan gələcəklər. Hə. Çünki sən çağırsan gələcəklər. Bir cəhd elə də, yəni bir cəhd elə. Bir 10 qadını yığ, söhbət elə, deyən ki, siz də burada yaşayırsınız. Danışın görək nədir yəni məsələ, nə istəyirsən. Gender şuraları filan var. Maaş alanları var. Sırf bu işlə bağlı, bu işə görə maaş alanları var yəni. O maaş alan belə bir gün ofisindən çıxsın, biraz ayağı palçığa dəysin, biraz üzünə yel vursun, yəni günəş kremini çəkirsən, gedirsən ofisdə otursan axşama kimi. Nə mənası? Bir çıx, bir gör həyatda nə baş verir. Günəş kremi ən azından həqiqi işini görür. İşini görmüş olsun. Səhər çıxırsan onu da hələ günəş doğmaqşanı. Neyse, temamızı günəş kreminə bağlanması da ayrı bir şeydir. Yəni bu cür şeylərlə nə demək istəyirəm, nə də şeyim ki, həll yolu tapılan bir şeydir. Bu məsələ sadəcə formal Facebookda elan qoydum gürcücək və heç gəlmədi ki, elə olur məsələ. Biz Saqarecoya bir il yekə harayla bir postu Azərbaycanca tərcümə elətdirdi Yeylan, o da bir axşam əvvəl zorla. Hər gün yazırdıq. O qədər də belə həvəsli idi ki, Gender Şurasının çeyini filanı görüşdük. Dedi ki, baxın, olmaz, ayıbdır Allahdan, bəndədən gətirin bunu. Azərbaycanca da qoyun. Belə elə. Yekə haray statuslar, kommentlər, bu, o, zənglər, şikayətlər, bu, o bir axşam əvvəl qoydular ki, hə, belə. Adətən necə eləbilsən, hamısını yığırlar bir qapalı otağa, müəllimlər, direktorlar. Canlar sağ olsun, direktorlara sözüm yox. Niyə? Var. Bilirsiniz ki, var. Yəni, direktor da bizim kətçidir, ona nə söz var? Direktor da kəndin üzvüdür, amma nə olduğunu bilirik də. Yəni, nə olduğunu da bilirik də biz bildiksə də hamı bilsin onda. Yəni, bu direktorlar açıq deyirlər, yəni müzakirə edəcək insanlar deyirlər. Çəkinirlər, vəzifəsi var, işi var, gücü var. Oğluna toy eləyəsidir, oradan maaş alasın. Və ona görə də susmalıdır. Bəli. Sus, bilirsiniz, sus və direktorluq çox bir-birindən əlaqəlidir hər iki mənada. Ona görə də o insanlar yəni real problem danışası deyil. Ona deyəcəklər ki, biz bunu istəyirik, deyəcək hə olsun, əlini qaldıracaq, var gedəcək. Yəni məsələ odur, yoxsa təki
samballı belə sözünü deyən direktorlarımız oluydu. Nəyə etirazım ola bilər ki, getsin, olsun, danışsın orada, desin ki, bax filan kəndin də burdan, nə bilim, indi bilirsiniz də kənd proqramına da çox fokuslanırıq, düzdür, büdcələr çox kiçikdir əslində, 15 min, 20 min və 15 min, 20 min indi birdən belə şəxs üçün belə biraz böyük pul gəlir, amma böyük iş görəndə, kənd işi görəndə, nə bilim, asfalt filan çəkilmir, yəni nəsə çəpərləmə ola bilər, ən çox da qəbirstanlıq çəpərləmək filan şey eləyirlər. Küçə işıqları ola bilər, suvarma kanallarının düzəlməsi belə. Oyun meydançaları və s. Hə. Sadəcə bu yəni mövzu odur ki, orada ən aşağı səviyyə iştirakdır və ən aşağı səviyyədə iştirakda belə o qadın yoxdursa, yuxarı səviyyələrdə ümumiyyətlə yoxdur deməkdir. Digər bax iftar məsələsini niyə dedim? Qoy onu da açıqlamış olum, o tema şey olmasın. Baxın, belə bir fikir var. İndi razılaşmarıq bilmir. Adətən deyirlər ki, siyasət daha çox yemək masalarında həll olur. Wow. Nəinki formal görüşlərdə. Bunun da bir həqiqəti var əslində, bu tam yalan deyil. Məsələn, nətər? Deyək ki, sən nə bilim, merlə hardasa, mən o qədər olubdu ki, belə təsadüfən kimsə hardasa görmüşəm və demişəm ki, bilirsən, belə bir haqq hesab var. Deyir ki, hə, sən onu ərzəsini gətirəbə görək nə edirik və o iş düzəlibdir. Bəlkə heç mən o görüşə getməsəydim, o insanı orada görməsəydim, o mövzu heç ağlıma gəlməyəcəkdi və onun həll yolunun belə olduğunu bilməyəcəm və o tema bağlanıb gedəcəkdi, yadından çıxıb gedəcəkdi. Yəni bunun bir həqiqəti var ki, bu ünsiyyətlər, eləmi, çox önəmlidir da. Və orada məsələ gəlir iftar süfrəsində, gəlir kişilər oturub, bunun şəkillərini qoya bilərəm sonra. Kişilər oturub, canı sağ olsun, Allah qəbul eləsin. Vallahi bir şeyimiz yoxdur, yəni. Heç kimin yediyi ilə, içdiyi ilə, ibadətindən işimiz yoxdur. Allahla bəndə arasıdır, o bizlik deyil. Amma yəni bu qədər belə hər yerdə, yəni ki, və heç bir yerdə, məsələn, bələdiyyələrin giriş səhifəsinə bax, şəkillərə baxaq, bir şey eləyək, görünmürlər. Bizim qadınlar, etnik Azərbaycanlı qadınlar görünmürlər. Çünki yoxdular. Və dediyim kimi, baxın, niyə yoxdur? Baxın, mən yenə deyirəm, büdcə ədalətsiz bölünür, okey, öz yerində, amma olan büdcə yenə ədalətsiz bölünür. Başa düşürsünüz, yəni 2 qat ədalətsizlik var. Və ona görə də qadının daha çox ehtiyacı olan məsələlər, məsələn, uşaq bağçası olmayanda onun yükü qadındadır. Çünki bütün günü o uşaqla o qadın məşğul olur. Eləmi? Ona görə də bizim məsələn kəndlərdə uşaq bağçası yoxdur. Yəni petisiyalar filandan Allaha şükür tikilir. O da yetərli deyil, o başqa məsələ, amma daha azdır nəinki Gürcü kəndlərində bunun da statistikası harayda var ki, biz statistikayı danışmağa məncə ehtiyac yoxdur, hamı bilir. Hansı belə deyəydi, tam yadımda deyil, belə bir cavab vermişdilər ki, sizdə evdə çox uşaq, ümumiyyətlə sizdə çox uşaqlılıq moddadır. Ona görə uşaqların bağçaya ehtiyacları yoxdur. Onsuz da sosiallaşırlar evdə və küçəyə çıxanda qonşuda da çox uşaq olduğuna görə onların yəni bağça kimi bir ehtiyacları olmurdu. Həyatımda bağça ilə bağlı eşitdiyim, yəni pul yoxdur, okey, biraz deyirsən ki, bəlkə deyirlər ki, tələb yoxdur, yenə deyirsən bəlkə, amma bu ayrı leveldir məncə. Çox başqa səviyyədir. Gözəldir, yəni o cür. Əslində o şey var, nətər deyim, dövlət strukturlarında o inandırmağa cəhd də var, ha. Deyim sənə ki, sən inandırırlar ki, heç nəyində yoxdur, ha, sən yaxşı yaşayırsan. Mən daha az təcrübəli, daha gənc yaşlarımda, daha az təcrübəli olan vaxtlarım, tələbə olan vaxtı, tez-tez bu merin açıq görüşləri olurdu. Mən də nə qandırıram, az təcrübəyə sahibəm və bizim ümumiyyətlə Qarachevdə aktivizm falan yoxdur, nə aktivist var. Aktivizm temaları da belə yeni gündəmə gəlir, hərə öz aləmində nələrsə eləməyə çalışır filan. Mən də bu merin açıq görüşlərinə gedirəm. Sonra şey var idi, o vaxtı majoritar deputat sistemi var idi. Bu da nə idi? Majoritar deputatın məsələsi o idi ki, majoritar deputatın ofisi olurdu regionda və xalqı qəbul edirdi. O vaxtda bizim majoritar deputatımız Roman idi adı.
Və hətta səhv eləmirəmsə ən pasiv şeylərdən biri seçilmişdi parlamentdə səsini çıxartmayanlardan biri seçilmişdi. Mən də gedirdim bunlarla gedirdim belə səmimi olaraq danışırdım da. Ən çox fermerlərin məsələsini danışırdım ki, burada bir haqsızlıq var da. Qulaq verin bizə ki, bu torpaq məsələsidir. Bunu ayrı danışacağıq daha sonraki məsələlərdə fermerlərin problemi. Torpaqlarda ödəmələrin çox olmasıdır. Filan fəsməkəndi satışı icarəyə götürə bilmirik dövlətdən, belədir, elədir. Mən də dedim ki, yaşım azdır. Çox belə özü də sən təsəvvür elə tələbəsən, vəzifəli birindən, kostyum şalvarlı birindən görüşəcəksən, heyecanlansın və onun çox dediyi söz sənin üçün çox belə şeydir də, yəni önəmlidir. Hər nə qədər aktivist olaraq saysam da özümü. Mən deyirdilər ki, bax hər dəfə təxmini belə cümlələrlə qayıdırdım ki, bilsən quzunun qiyməti neçə idi bil. Bilirsən nə qədər pul qazandınız sizin xalq. Sizə belə evləriniz var, sizin cipləriniz var, nə bilim, nivalarınız var. Nədir onun adı? Bir qapıları var, bir-birinə deyirlər. Bunların kəndlərində bir evlər var, görəsən, bir dəmir qapıları var. Bunların nəyə ehtiyacı var? Yenə də bizdən nəsə üçün, bax bizim kəndlərin yerlərini. Mən də o qədər belə təcrübəm yox idi ki, orada sürətli argument eləyə biləyim. Birdən mən də fikirləşirdim. Sonra gəlirdim, sonra nəsə bir şeylər fikirləşirdim, bir də yedirdim. Amma ciddi deyirəm, bax o metod var ki, səni inandırırlar ki, sən yaxşı yaşayırsan ha. Və kimlərsə buna inanırlar. Ciddi deyirlər ki, nə olub bizə Allaha şükür. Məsələn, Qaraçöpdən deyək də. Qaraçöp ən çox qazanan kənddir, ən çox varlı kənd. Allah haqqı deyirəm. Bunu məndən çox istəyən adam olmaz ki, varlı olaq, həyat səviyyəmiz yüksək olsun, ağ gün görək də. Yəni plakatında var idi. Ağ gün istəyirik deyə. Niyə istəməyək ki, yəni istəməyənin gözü tökülsün, necə deyərlər. Amma reallıq başqadır. Evet. Və sənin orada məsələ, o böyük hasarların, böyük dəmir qapıların, hündür maşınların arxasında zəhmətin var. Əlin qavar olub. Başa düşürsənmi? Və digərinin o göstərdiyi evlərdə o insanların əli qavar deyil, əli ağdır, təmizdir. Başa düşürsənmi? Sənin əlin belə-belədir. Pıtırlıdır. Yəni və bu görünmür, bu deyilmir və biz bir şəkildə inanırıq ki, hər şeydə yaxşıdır. Bir də bu teması var, bilmirəm. Hörmət qoyurlar bizə, bir-birimizə hörmət eləyirik filan. Mən Kim? Vəzifəlilərdə var. Hiss eləyirsəm, mən Azərbaycanlılara çox böyük hörmət eləyirəm. Bunu deyən adamı məncə qaçın. Siz çox zəhmət keçirsiniz. Siz çox zəhmət. Məncə bunu eşitdiniz nə? Məsələn, kim nəsə deyək ki, nəsə nə bilim, biznes əlaqəsimi qurmaq istəyirsiniz, dostum olmaq istəyirsiniz, nə bilim, nəsə eləmək istəyirsiniz, kofe içmək istəyirsiniz, nə? Məsələn, deyək ki, yolda metrodan çıxdınız, kofe içməyə gedirsiniz. Kim ki sizə deyir ki, mən Azərbaycanlılara çox böyük hörmət eləyirəm filan. Siz çox zəhmət keçdiniz. Məncə orada adamı buraxın getsin. Səbəb? Çünki onun arxasında bilmirəm, vəzifəlilərdən gedir ha söhbət. Onun arxasında həmişə bir istismar olur. Yəni o hörməti istifadə eləyib nəsə bir istismar olur və o qardaşlıq, o məsələlərində və bir də biz olur orada. Onlar biz, yəni eyni yox. Biz vətəndaş olaraq eyni yox da. Yəni siz ayrı, biz qardaşıq, ayrı. Biz ayrı. O olan yerdə artıq bilmirəm nəsə da, o olan yerdə artıq hansı bərabər hüquqluqdan söhbət gedə bilər ki, bilmirəm gedə bilərmi, yəni o dedim ki, bu arada mənim dediklərim 100% həqiqət deyil. Fərqli fikirlərinizi, şərhlərinizi əlbəttə dinləməyə açığıq. Onu da bildirim, bizdən bölüşə bilərsiniz. Bilmirəm, o temalar belə, ümumiyyətlə o romantikləşdirmələr bu qadın şeylərində də elədir da. Su məsələsi də əslində qalda çox romantikləşdirilirdi. Misal, sənəklərlə sudan gələn sürməli qız falan. O sürməli qız suya niyə gedir? Su evində olardı. Bu nisbətən köhnə vaxtın mahnısıdır, amma indinin özündə də ümumiyyətlə su məsələsi düşünürəm ki, ümumiyyətlə biz problemləri romantikləşdirməyi öyrənmişik və yaxud bəlkə də o problemlərlə başa çıxma metodumuz bu olubdur. Yəni o ağırlığı biraz da yüngüllətmək üçün başqa yolumuz olmayıb.
Biz keçək istəyirsən ikinci videoyu izləyək, yoxsa sən nəsə demək istəyirdin su məsələsindən bağlı? Su məsələsindən bağlı yox. Mən də elə bu mövzunu digərindən bağlamaq üçün sən bayaq qeyd elədiyin mövzu ilə bağlı ki, əksərən mövcud imkanlar haqqında da nə səyyar edilirsə, çox vaxt sadəcə tutaq meriya əgər bunu edirsə və yaxud da ki, hər hansı bir başqa qurum, o bölgələrdə harda ki, əsas o şeydən faydalanmalı olan insanların böyük əksəriyyəti etnik azlıq, xüsusilə də qadınlarda tərcümə falan çox elə düşünmürlər. Məsələn, bu yaxınlarda deməm keçən il olmuşdu, səhv eləmirəmsə, screening xidməti gedirdi Qardabaniyaya. Qardabanın mərkəzində screening maşını gəlmişdi. Bu çox önəmli imkandır, çünki çox vaxt qadınlar əksərən də məsələn nəqliyyat probleminə görə və yaxud da ki, başqa problemlərə görə gəlib paytaxt şəhərdə bu xidmətlərdən yararlana bilmirlər, hansı ki, onların tamamilə haqqıdır və tam pulsuz şəkildə bunlardan yararlana bilərlər. Ümumiyyətlə o məlumatı belə tam olaraq çatdırmamışdılar ki, Azərbaycan dilində də o insanlar oxuya biləydi. Məsələ ikinci mövzumuzda bununla bağlıdır. Bununla bağlı bir Xərçəng şey deyim ondan sonra. Bizim kənddə də oldu. Deməli, maşın gəlmişdi o screeningin və deyəsən, Meriya Gürcücə post qoymuşdu. Hə, Və bizdə də gözləyirdilər ki, Meriyanın Facebookda Gürcücə qoyduğu postda qara çöplü qadın oxuyub, gəlib orada pulsuz screeningdən faydalanacaq. Bunlar hamısı formal edilən şeylərdir. İndi biz ikinci videomuzu izləyək, daha sonra bu məsələ haqqında da danışacağıq və dövlətin hansı proqramları var və s. bunları da detallı. Çətin, çox çətin. Günümün xoş günü olubdu ki, yəni yaşamışıq buraya qədər. Nəm xanat oxuya, bundan, ondan, elə iş yox, güc yox. Burada nə var ki, özün bilmirsən. Yəni, bu vaxta qədər, yəni, belə gəlmişik. 25 ildir onkoloji xəstə. Gedirəm, gəlirəm, 3 ildir də yenə təkrarladı. Təkrar oldu. Yəni, oldum. Operasiyada oldum. Sonra müalicə ilə yaxşı oldum. İndi də yenə 3 ildir. Yenə bu xəstəliyi yəni tapmışam. Təkrarladı. İndi də operasiya olasıyam da. Keçir. Amma eşidirdim ki, yəni dərməni onkolojinin pulsuzdur. Heç mənə pulsuz heç. Yəni verilmədi. Yəni deyir, birinci giriş də pul az olur da, biraz olur. Mənə hər dəfə 90'ları, 80'ları keçirmişim. İşte, İndi bu gedişdə orada bir bizim kətçi adam var. 3 ildir dedi, mən buraya ximiya götürürəm. O dedi ki, sən niyə pul keçirirsən? Dedim, hər dəfə keçirmişim, ola bilməz dedi. Exoya çəkiləndə dedi 240 gənə keçirəcəksən. Orada da dedim, gənəm keçirim. Yəni Qamamcıbeldən kömək gəldi. Bu boyda mən gənə keçirdim onu. Gənəm keçirim dedi, keçirməlisən. O da dedi, niyə sənin şeyin yoxdur? Hə, o niyə yoxdur? Mən də indi bildim. Bu vaxta qədər mən heç nə bilmədim, nə həkim məni başa salmadı ki, yəni kömək var. Deyirdim, pul problemdir, keçirə bilmirəm, gücüm çatmır. Deyirdi, 3 aydan bir gəl, mən 6 aydan bir güclə yaradıb, yəni gedə bilirdim. Xəstəyəm, işləyə bilmirəm, gücüm yoxdur. Bütün hər dəfə mən pul keçirmişim. Heç bir dəfə onlar mənə yəni şey eləməyib. Yəni köməyi bircə bir il operasiyaya görə yan ağrıdım, getdim, lap pis oldum. Onda rayon Qamamcıbeliyə verdik, forma 100 gətdim, biraz o kömək verdi. Hə, öyrəndim ki, yəni kömək var imiş, mənə olmadı. Heç həkimlər də başa salmadı ki, yəni ki, kömək var. Ya belə elə, heç bilmirdim mən indiyənə kimi. Bütün pul, pastayanlı udarına, hər bir şeyinə pul keçirmişəm. Yəni dərmən deyirlər, onkoloji pulsuzdur. Amma heç vaxt mənə heç o dərmənə də kömək vermədilər. Bir aylığa alanda, o dəfə alanda özü də ömürlük dərməndir. 280'ə qədər pul tutdu. O da ömürlüklər var içində. İndi də ürəyimə 2 dənə gənə ömürlük, ömrünün axırına kimi çəkəcəksən dedi. O da yanı da lap bahadır. Ala bilmədim. Bir həftəliyini almışam, gücüm çatmadı. İndi operasiya kimi bir həftəyi içəcəm, sonra da Allah bilir yəni. Nə tər imkan olacaq bilmirəm, olmayacaq. İçə bilmirəm. Yəni dərmənimi mən içə bilmirəm.
ağrı yendi də ona, belə nə tərdim. Elə pul problemi oldu. Yəni bəlkə də yaxşı olardım vaxtında keçsəm. Yəni gedəmədim. Çox çətinliklər çəkdim. Özüm ağrıdım, iş yox. Haraya gedim, harda işləyim? Biraz işləyən kimi qollarımın ağrısı qalxır, şiş verir. O ağrı qoymur da, boşal, əllərim pis olur, pis vəziyyətə düşürəm. Yəni qanım çox qalxır, ürəyim çox təntidir də. Nə işləməyə də imkan yaratmır, vermir. Yoxsa işləyərəm, yəni hələ olsa işləmərəm, imkan vermir. Bilmirəm, ümumiyyətlə çətin məsələdir. Bunu çəkmək də mənim üçün çətin idi, həqiqətən dinləmək də çətin idi. Çünki dediyim kimi bir odur ki, xəstəliyin özü yetərincə ağır bir xəstəlikdir. Və digər tərəfdən də bu qədər şeylə eyni anda mübarizə aparmaq biraz bilmirəm, çox belə insanı çox belə düşündürür, şey deyir ki, hər tərəfli ədalətsizlikdir sana. Həm bir tərəfdən bədənin ədalətsizliyi, bir tərəfdən də ümumi və orada axırda o dedi ki, bəlkə də vaxtında gedə bilsəydim, bəlkə də ikinci dəfə təkrar eləməzdi. Çox ağırdı mən üçün bunu dinləməkdə, bunu yayımlamalı olmaqda. Bilmirəm, yəni belə çox şeyi xoşlamıram da. Biz bayaq romantikləşdirməkdən danışdıq. Eynisini özüm də etmək istəmirəm, amma ortada sadəcə şey baxaq da, emosiyalarımızı qırağa qoyaq, olduğu kimi baxaq istəyirəm. Biraz çətindir, amma hər halda cəhd eləyək buna. Təsəvvür edin ki, baxın, çox sadə şeylərdən söhbət gedir da. İndi burada düzdür, terminlər videoda tam deyilmir. Çünki o terminlər belə şeydir. Bunları da hamısını açıb danışacağam birazdan. Nə nəzərdə tutur? Baxın, məsələn, çox adi bir şey var ki, harda qeydiyyatdasansa, dövlətin bir sağolta agendaçı var, ümumi sığorta, nə bilim, ümumi səhiyyə sığortası var. Və bu sığorta nəyi nəzərdə tutur? Deməli, bu sığorta onu nəzərdə tutur ki, sən hansı xəstəxanada qeydiyyatdasansa, ki, adətən hər kəs öz regionundakı öz bələdiyyəsindəki mərkəzi xəstəxanada qeydiyyatda olur. O xəstəxanada sən öncə ailə həkiminə gedirsən, ailə həkimi sənə danışınlıba verir, yəni istiqamət verir ki, deyək ki, sən ailə həkiminə deyirsənsə, nə bilim, mənim istim var, bu göstəricilərim var, ailə həkimi də deyir ki, filan həkimin yanına get və bir kağız verir. Bu kağız əsasında da sən o konsultasiya qiyməti deyək ki, 80 laridirsə, ortalama bugün 60-80 laridir, 100 laridəkdə çıxır. Sən onun bir qismini ödəyirsən, yəni tamamilə ödəmirsən. Çünki ailə həkimindən göndərsən, sən orada qeydiyyatdasan. Çünki bu sistemin məntiqi odur ki, sən orada qeydiyyatda olduğun üçün dövlət hər ay və yaxud da hər il o xəstəxanaya bəlli bir pul ödəyir ki, bu vətəndaş orada qeydiyyatdadır və bu gələndə bu hansısa bir endirimdən faydalansın. Yəni bu dövlət sığortasının şeyi budur. Məqsədi, nə bilim, məntiqi budur. Və deməli, mənim özümün də başıma gəlib bu. Bəlkə də o həssaslığım o qədər yüksək olması da bundandır. Bizi adətən soruşmadan belə rayona qeydiyyata alırlar. Hamımız belə rayonda qeydiyyatdayıq, yəni. Gənə sərbəst olsaq daha asandır. Gedərsən, hansısa başqa yerə qeydiyyatdan keçərsən. Və hansısa bir xəstəxanaya gedirsən, nə bilim, deyək ki, girirsən zob həkiminə, qalxan bənzər vəzin həkiminin yanına. İşte getdin qeydiyyata, deyirlər ki, bu qədər pul ödəyirsən, sonra gedirsən exoskopiya. Bu dediyim endirim exoskopiya üçün də keçərlidir, analizlər üçün də keçərlidir. Gedirsən exoskopiya girirsən, orada da bu qədər tam pul ödəyirsən, analizlər verirsən, tam pul ödəyirsən, çıxırsan. Bir Allahın qulu orada sənə başa salmır ki, sənin əgər sığortan burada olsa, ay qızım, ay xalam, sən bunun təxmini yarısını ödəyirsən və bu qadının da eyni şeyi görürük ki, bu qadın deyir ki, mən 20 neçə ildir xəstəxanaya gedirəm, hər ay, belə hər 3 aydan 6 aydan bir periodik vizitlərə gedirəm, hər dəfəsində də pul ödəyirəm, heç olmasa bir Allahın qulu deyərdi ki, sən buraya gəlirsən və ifadə edirsən ki, bir var ifadə etməyəsən də, onlar elə bilə ki, sən belə səpirsən pulu, ifadə edirsən ki, mən çətindəyəm, vəziyyətim ağırdır və yenə də sənə bütün pulu ödəyirlər və bunu başa salmırlar sənə. Bunun nəsə çox böyük, bilmirəm, qəddarlıqdır məncə. Qəddarlıqdır.
bilmirəm indi bu biznes tərəfindən filan baxanlar da olacaq məsələyə. Mən elə baxamıram. İnsan həyatı biznes deyil. Yəni digər perspektivdə başa düşürəm ki, nağdı pul belə elə, amma bu açıqlama deyil, ola bilməz. İnsan həyatından gedirsə də söhbət. Dediyim kimi burada söhbət ondan getmir ki, xəstəxana daha az pul qazanır. O pul bir şəkildə onu da xəstəxanaya gəlir onu da. Xəstəxana əslinə qalanda haqqı olmayan əlavə olaraq artıq pul götürür demək olar ki. Və ümumiyyətlə bununla bağlı mən əvvəllər bir dəfə şey eləmişdim, çox əvvəllər belə. Səhv eləmirəmsə universitet vaxtı bir eksperiment aparmışdıq. Bizim Sakarya rayonu xəstəxanasına getmişdim. Güya ki dil bilmir. Və mən qeydiyyata pul ödəmişdim. Eləm sonra həkimin yanına girdim və belə qırıq-qırıq gürcəcə danışdım ki, işlənəm belə elə. Sonra dedim ki, nə qədər pul verim sizə? Dedi ki, 10-larım, 20-larım yenə artır dedi. Yəni ümumiyyətlə içərdə həkimə. Wow. Hə, şeyi ödəmişdim, qeydiyyatda pulumu ödəmişdim. Bir də əlavə məndən pul aldı. Ümumiyyətlə eşitmişəm bunu çox adamdan da ki, və hətta onda deyim, birinci şey deyim ki, mən eşitmişəm onu ki, Azərbaycanlılar gələndə deyirlər ki, pul gəldi. Bunlarda nə qədər lazımsız analizlər göndərmək və başqa o öz yerində. Və mən bunu həmişə danışırdım, əslində hiss eləyirdim bunu. Çünki mən çox insana həkimə gedək deyən olana yox demirəm, aparıram, gətirirəm deyə bilirəm də. Bir şəkildə hiss edirsən onu sən. Amma bunu belə hündür səslə danışmırdım. Çünki biraz da düzgün çıxmır da, bunu əmin olmadığın şeyi belə hündür səslə danışıb belə şey eləmək. Amma dediyim kimi hiss eləyirdim və kimlər nəsə belə şəxsi söhbətlərdə danışırdım bunu ki, mən düşünürəm ki, burada bir ədalətsizlik var. Onlar da deyirlər ki, bilsən ki, nətərdir, ümumiyyətlə xəstəxanalar belədir, hansısa riskləri şey eləmək üçün çox analiz yazırlar və s. və elə. Bu cür açıqlamaları var idi. Bəlkə deyirdilər bunun üçün, bəlkə sənə elə gəlir, bəlkə sən çox həssassan, belə elə. Bir dəfə təsadüfən bir nəfərlə tanış oldum, hansı ki, bir xəstəxanada finans meneceri olaraq işləmişdi. Və o elə şeylər danışdı ki, yəni mənim təsəvvür etdiyimdən daha artıq imiş buradakı bizə o pul gözündən baxmaq. Siz təsəvvür eləyin, məsələ kimlərsə var idi deyir, oradan qadınları gətirirdi və orada deyir, məsələ şey var. Da o vaxtının, o artıq deyir 5 ildir dedi bu sektorda yoxam və bu söhbət bizim aramızda 2 il öncə olubdu. Yəni 7 il öncə. Deyir ki, məsələ orada həkimə əlavə şey eləmək var da, əlavə pul ödəniş etmək. Onu da deyir müqaviləyə artırırdı, onu da oxumaq bilmirsən, imzalayırsan, onu əlavə pul ödəyirsən. Lazım olmayan əməliyyatlar deyir, elənirdi. Lazım olmayan əməliyyatlar elənirdi deyir qadınlara. Sadəcə pul üçün və deyir onu gətirən insan da ondan bəlli bir komisyon alırdı. Wow. Var idi belə əlaqələri belə şey olmuş, hazır bir sistem qurulmuşdu deyir, o xəstəxanada işlədiyi və bunun işlədiyi xəstəxanada özəl xəstəxanada yoxsa dövlət? Gürcüstanda sistem elə deyil, yəni özəl şey çox bir fərqi yoxdur əslində. Nətər demək, hər addımda filial olan böyük xəstəxana. Şeyindən biridir, yəni tez-tez hər yerdə rast gələ bilirsən, yəni bir hardasa demək olar ki, məsələn, mənim məhəlləmdə 3 var deyəsən o xəstəxanadan. Yəni məhəlləmdə deyəndə bir metro stansiyası gedəcək, biri bu tərəfində, biri o biri tərəfində belə. Yəni belə tanınmış bir Sənin məhəlləndə yəni Tiflisdə? Tiflisdəki məhəllədə. Səhv başa düşürəm. Hə. Yəni belə tanınmış xəstəxanadır. O deyəndə şey oldum ki, hə. Ki ondan əvvəl də yenə deyirəm də, mənim özüm yaxınımı xəstəxanaya aparırdım və hər dəfə konsultasiya pulu ödəyirdik və məncə bəlli idi bizim geyimimizdən, nə bilim nəyimizdən ki, çətin dəydik maddi olaraq. Amma bizə bir Allahın qulu deməmişdi ki, belə-belə. Sonra mən onu öyrənmişdim. Ondan sonra bu sığorta məsələsini həll edib daha endirimli qiymətlə gəlmişdim. Ondan sonra bütün qohumları filan eləmişdim. Xeyli alqış almışdım orada. Qısaca deyək, deməli, sığorta adətən
Burada dövlət sığortasından gedir. Adətən siz öz rayonunuzdakı xəstəxanada qeydiyyatda olursunuz və orada gedib ailə həkimindən işte şey alsanız, istiqamətləndirici kağız alsanız, istənilən nə bilim göz həkimidir, ürək həkimidir, nə bilim exoskopiyadır filandır, analizlərdir. Düzdür, hamısında keçmirəm, bəzilərində daha çox endirim olur, bəzilərində daha az endirim olur. Endirim olur və əgər siz başqa yerdə müalicə almalısınızsa, deyək ki, Tiflisdə və yaxud da onkopasientsinizsə, nə bilim başqa xəstəxanaya getməlisinizsə və yaxud da rayonda o şərtlər yoxdursa, nə etməlisiniz? Gedirsiniz rayona, deyirsiniz ki, mən buradan ümumi sığortamdan çıxmaq istəyirəm. Xəstəxanaya gedirsən, administrasiyasına getsən, registrasiya gedəndə başa salır. Heç ərizə də yazmadıq biz ən son gedəndə. Heç imzalatdılar, eləmi? Dedi ki, bu ay yazdın, məsələn martın 15-də yazdın. Moxsuna deyirlər də, buradan çıxırsan qeydiyyatdan. Gələn ayın birindən. Bu keçən ay. Yox, mart ayında. Hə də mart ayında. Bir neçə il bundan qabaq onu yazmağa ehtiyac yox idi. Qeydiyyata düşmək istədiyin xəstəxanada gəlir. Yox, əgər sərbəstsənsə də, qeydiyyatda düşmək istədiyin xəstəxanaya gedib düşə bilirsən. Amma hardasa qeydiyyatdasansa, öncə o qeydiyyatdan çıxmalısan. Hə, onun üçün ərizə yazırsan. Ərizə deyəndə baxın, sadəcə proses belədir. Getdin qeydiyyat, forma belə imzalayırsan. Deyirsən ki, Moxsuna mində Sağoltao Ağceridən Sağoltao Ağceri nədir? Sağoltao Candas proqramından Moxsuna mində. Birdən soruşurlar ki, hara qeydiyyata olmaq istəyirsən, olacaqsan. Sən deyirsən ki, Tiflisə. Ya hətta deyirsən ki, sən Ondan sonra dedim ki, bu ayda yazdın, gələn ayın birindən deyirlər ki, sən artıq sərbəstsən. Gələn ayın birindən sən gəlib hansı xəstəxanada? Düzdür, hər xəstəxanada yoxdur bu. Poliklinikalarda da daha çox. Orada qeydiyyatdan deyirsən ki, mən istəyirəm ki, bura qeydiyyat olum. Yenə deyirəm, bax burada kilit söz Sağoltao Candas proqramı. Bunu deyirsən ki, Sağoltao Candas proqramı. Buraya qeydiyyatdan keçmək istəyirəm. Sən artıq oraya qeydiyyatdan keçirsən və biraz da olsa endirim ala bilirsən və burada videoda da bunu deyir. Sonra digər bir məsələ, bu videodan danışılan məsələlərdən biri də odur ki, meriya məsələsi. Burada məsələn əməliyyatda biz bu dəfə apardıq, düzdür, əməliyyatın xərcləri üçün bələdiyyədən kömək üçün. Bunu da aydın danışım. Birdən biz bilirik deyə şey danışırıq. Deməli, siz hansısa bir əməliyyat olmalısınızsa, Gürcüstan vətəndaşısınızsa, bir çox əməliyyatda var bu, yəni ümumi səhiyyəyə göndərirlər sizin maliyyə tələbinizi, maliyyələşdirmə tələbiniz göndərilir. Xəstəxana tərəfindən göndərilir. Ondan sonra sizin nömrənizə bir SMS gəlir. O SMS-lə gedirsiniz qeydiyyata. Və orada deyirlər artıq ki, sənin əməliyyatın qiymətini zaten bilirsən əvvəlcədən əməliyyatın qiymətini o şeyə göndərəndə, ümumi səhiyyəyə göndərəndə demiş olurlar. Amma nə qədər maliyyə olacağını səhv eləmirsə əvvəlcədən bilmirlər və orada artıq kod gələndən sonra gedirsən, kod aparırsan, verirsən kodu, deyirlər ki, sənin əməliyyatın deyək ki, 2000 larlıq əməliyyat idi, buradan 1000 larisi ümumi səhiyyə proqramı tərəfindən qarşılandı, sənin qaldı 1000 lari. Əgər siz onkopasientsinizsə, xərçəng xəstəsi ilə mübarizə aparırsınızsa və yaxud da hər bələdiyyədə dəyişir, amma bu mütləq maliyyələşir. Hamısında maliyyələşir. Uşaqların bir çox şeyləri maliyyələşir. Hətta mən bu qalxana bənzər vəzinin əməliyyatını da aparmışam. Bir də sosial yardım alan insanlar üçün demək olar ki, hər şey qarşılanır. Bu vəzin əməliyyatını da qarşılayıblar bir dəfə, amma bir dənə də ola bilsin qarşılamaya bilərlər, bu dəqiq deyil. O aparırsınız bələdiyyə, qarşılayırlar. Bunda necədir? Kod apardınız, verdiniz xəstəxanaya və xəstəxanada deyirsiniz ki, mən istəyirəm ki, bələdiyyənin də yardımına müraciət edəm. Bunun üçün xahiş edirəm mənə forma 100, bir də kalkulasiya deyirlər. Bu kalkulasiyada nəyi nəzərdə tutur? Onu nəzərdə tutur ki, orada yazılır ki, əməliyyatın qiyməti bu qədərdir, bunun bu qədərini ümumi səhiyyə proqramı ödəyir, bu qədər qalıbdır. Belə bir sənəd verirlər. Forma 100-ə də deyəsən bir şey, möhür lazım olur qeydiyyatdan, o da mütləq onsuz götürmürlər. Onu aparırsınız bələdiyyəyə. Məsələn, sən Qardabaniyam qeydiyyatdasan, Saqaracıyam qeydiyyatdasan, Marneolyam qeydiyyatdasan, oranın bələdiyyə binasına aparırsan. Baxın, orada da ərizə filan yazmışsınız. Əcə bir dənə imza çəkirsən. Öz şəxsiyyət vəsiqəni aparırsan, deyirsən ki,
maliyyələşdirilməsini istəyirəm, əməliyyat olacaq. Verirsən sənədlərin, bir dənə sənədə imza atırsan. Ondan sonra nömrəni yazırsan. Ondan sonra da elə ki, mən keçən dəfə edəndə, ən son edəndə səhv eləmirəmsə 2-3 günə SMS gəldi. Hə, SMS gəlir. Ondan sonra həmin SMS-ə gedirsən öncə bələdiyyəyə. Oradan artıq aydınlaşdırırsan nə qədər ödəyib. Ən son göndərdiyimizdə onkopatsiyentin tamamilə ödədilər. Nə pul qalmışdısa, yox, deyəsən 100 larisi qalmışdı, nə. Çox bir əksəriyyətini ödəmişlər, səhv eləmirəmsə 80-100 lari arası qalmışdı. Biraz xırdaçılıq eləyirəm, bilirəm, amma bunu onca edirəm ki, bəlkə kiməsə faydası ola. Bununla bağlı bir sualınız varsa da mütləq və mütləq yazın. Bunu cavablandırmağa da hazıram. Hə, ondan sonra bələdiyyədən bir sənədi götürürsünüz, gedirsiniz artıq xəstəxanaya, ondan sonra əməliyyatınızı ola bilərsiniz. Ümumiyyətlə onkopasiyentlərlə bağlı belə bir büdcələmə mövcuddur. 25.000 lari dəyərində hər bir pasiyent üçün Səhiyyə Nazirliyi tərəfindən bəlli bir məbləğ ayrılıbdır və bu məbləğin içərisinə əvvəllər dərmanlar da daxil idi, lakin son keçən il Tiflisdə yaşayan xüsusilə onkopasiyentlərin mütəmadi şəkildə keçirdiyi aksiyalar nəticəsində bu miqdar düzü dəyişmədi, təəssüflər olsun. Çünki onların eyni zamanda tələblərinin biri o idi ki, 25.000 onsuz da azdır və limit qaldırılsın və ümumiyyətlə limiti olmasın. Limit yenə 25.000 laridir, ancaq 25.000 lari sadəcə yoxlanışlar və bəlli prosedurlar üçündür və medikamentlər, yəni dərman almaq bu limitin içərisinə daxil deyil. Və eyni zamanda Gürcüstanda ümumiyyətlə problemli mövzulardan biri onkopasiyentlərlə bağlı həmin lazımi dərmanların belə deyək çatışmamazlığıdır və xüsusilə 3-cü nəsil adlandırılan dərmanların Gürcüstanda demək olar ki, tapılmamasıdır və bununla bağlı da həmin tələblərdən, həmin aksiyalardan sonra bəlli addımlar atılmağa başladı. Hal-hazırda indi həmin 25.000 larinin içərisinə daxil deyil. Yəni əlavə olaraq dərmanların da bu proqramdan faydalana bilərlər, belə deyək. Belə. Bunu məncə xərçənglə bağlı demək dediklərimizi bitirdik. Bir də bir şey haqqında da bir kamu spot deyilən məlumatlandırıcı bir məlumatlarda bölüşmək istəyirik sizlə. Dövlətin bəzi pulsuz proqramları var. Bayaq dedik, screening pulsuz proqramlar. Düz yerinə yetirilməyən, amma biz cəhd edək ki, məlumatlılığı biraz artıra bilək ki, daha çox insan faydalansın bundan. Yəni və dövlətin dediyimiz kimi bəzi pulsuz screening proqramları var. Bəlli bir yaşdan sonra qadınlarda ayrı xəstəliklərdə, kişilərdə ayrı xəstəlikdə periodik olaraq sən gedib pulsuz şəkildə yoxlanıla bilərsən. Aha. Deməli belə, bunlardan birincisi döş xərçəngi screening proqramıdır. Bir dəqiqə. Və proqramın içərisinə xüsusilə 40-70 yaşlı qadınlar üçün nəzərdə tutulubdur. Proqram mammoqrafiyanı təmin edir. Və eyni zamanda lazım olduğu təqdirdə əlavə konsultasiyaları və əlavə exo vasitəsilə yoxlanmanı nəzərdə tutur. Patologiya olduğu təqdirdə. Və burada şey var ki, deyir ki, 2 ildə bir dəfə. 2 ildə bir dəfə pulsuz siz yoxlanıla bilərsiniz və yaxud da həkim rekomendasiyası ilə bunu da dəyişdirə bilərsiniz. Deməli, birinci proqramımız bu idi. İkinci proqram haqqında da. İkinci proqram uşaqlıq boyunun xərçəngi skriningidir. 25-70 yaş arası qadınlar üçün pulsuzdur. Bunun içərisində PEP test daxili PEP testin keçirilməsi, patoloji dəyişikliklər olduğu təqdirdə əlavə exo və yaxud da koloskopiya səhv eləmirəmsə adlanır bu kimi yoxlanışlar. Bəli. Və 3, 6, 12 ayda bir yoxlanış ola bilər. Əgər ki, nəsə ki şey olsa, risk olsa, ondan sonra bir də bu qalxana bənzər vəzi xərçəngi gürcücə oxuyuram, ona görə birbaşa tərcümə elədiyim üçün biraz yavaş danışa bilərəm. Xərçənginin pulsuz proqramı var. Bu hansı ki exoyu nəzərdə tutur.
və eyni zamanda TSH analizində nəzərdə tutur. Sadəcə burada yaş qismi bu da 25-70-dir. Hə, bu da 25-70 yaş arası qadınlar üçün pulsuzdur. Bundan da istifadə edə bilərsiniz. Bəli. Buydu. Əlavə olaraq yoğun bağırsağın xərçəngi. Yoğun bağırsağın Skriningi var. 50-70 yaş həm qadınlar, həm kişilər üçün bu da tamamilə pulsuzdur. Gizli qanaxma barədə tədqiqatı təmin edir və eyni zamanda patoloji dəyişikliklər olduğu təqdirdə yenə kolonoskopiyanı tamamilə pulsuz təmin etməni nəzərdə tutur. Bir də kişilər üçün prostat xərçəngi proqramı var, pulsuz. 50-70 yaş arası kişilər üçündür. Deməli ildə bir dəfə. Bəli, ildə bir dəfə bu proqramlar pulsuzdur. Biz bunların qaynar xəttini yaza bilərik, amma təəssüfdür ki, belə bir şey var ki, qaynar xəttlər sadəcə Gürcü dilindədir. Baxmayaraq ki, bununla bağlı ciddi mübarizəmiz olmuşdu. Xüsusilə Covid periodunda biz çox tələb eləyirdik ki, bu kimi qaynar xəttlər Azərbaycan dilində mütləq şəkildə olmalı və yaxud da ki, erməni dilində, yəni ölkədə yaşayan böyük etnik qrupların dilində, ən azından orada necə ki 112-də var. Mən bir təcrübəmi yadıma düşür. Biz bir başqa təşkilatla həmən fərqində idik ki, ümumiyyətlə bu tər skrininq mərkəzi, ümumiyyətlə belə bir Milli Skrininq Agentliyi deyə bir qurum var, hansı ki bütün bunları etməlidir, organizə edir və yaxud da ki həyata keçirir bəlli layihələr və kəndlərə maşınlar gedir, bəzi yerlərə, bölgələrə. Və bizim bölgələrdə ümumiyyətlə olmurdu da bu tərz skrininq kəndlərə getsin, nəylərsə eləsin. Bir başqa təşkilatla biz getmişdik. Onlar bir ginekoloq tutmuşdular. Bir də əlavə olaraq exoskopiya edən bir şəxs. Və balaca bir aparatları var idi. Bu balaca aparatlarla, amma əvvəlcədən həmin kənddə hara gedirdilər, ciddi şəkildə məlumatlandırma olurdu və çox ciddi sıra olurdu. Bir evdə edirdik. Və qadınlardan birində ikinci stadiyada olan xərçəng, döş xərçəngi aşkar olundu bu skrininq nəticəsində. Hələ o da çox balaca bir belə deyə aparat idi. Və demək olar ki, həqiqətən yəni çox ciddi bir problem, yoxsa birinci stadiyada üzr istəyirəm. Ciddi bir problemdən əvvəlcədən xəbərdar olmuş oldu bununla. Bəlkə də həyatı qurtuldu və yaxud da ki, bilmirəm, ümid edirəm indi yaxşıdır. Bəli, yəni bunlar proqramın şeyi də odur ki, türklərdə bir söz var, erkən təşxis həyat qurtarır deyə. Amma işte problem odur ki, biz bunu bilmirik. Məsələn, bizim özümüz neçə yaşımızda öyrənmişik bunları? Təzələrdə. Öyrənmişik ki, belə proqramlar var və neçə qadın bu haqqda bilirdi. Yəni bizim ətrafımızda neçə qadın. Çünki heç nə etmirlər də. Bunlar məsələn mən bunların nümayəndələrlə görüşmüşəm, səhv eləmirəmsə, rayon nümayəndələrinin deyirlər ki, bizim bukletlərimiz var. Hə, var. Sadəcə saytlarında paylaşdıqları Azərbaycan dilində. Bu buklet də bir şeydir da. Və onu da axtarıb tapmaq üçün nə etməlisən? Yəni konkret həm gürcücə bilməlisən, eyni zamanda da o qədər çox addım atmalısan ki, onu ilk növbədə hardasa bir açılan pəncərə var, o pəncərəyə daxil olmalısan. Aşağıda çoxlu linklər var. Linklərin içərisindən biri hansıdırsa onu seçməlisən. O link səni başqa yerə atladır və oradakı şeylərin içərisindən artıq məlumat əldə edə bilərsən nəhayət ki. Bu ümumiyyətlə bu buklet deməsi belə şeydir da. Kimnəsə nəsə tələb eləyirsən. Bununla bağlı siyasətçilərin bir nə şey olmuşdu. Görüş var idi çox böyük partiyanın, o vaxtın ana müxalifət partiyasının nümayəndəsindən və bizim regionda işləyən biri idi və bu gün də partiya liderlərindən biridir. Danışır belə bərabər hüquqluluqdan, etnik azlıqların inteqrasiyasından filan fəsməkən belə yaxşı danışıqlı adamdır, danışır. Soruşdum, dedim, sən bizim regionda işləyirsən, belə də yaxşı bilirsən, şey eləyirsən, bəs bizimkilər üçün nə edibsən? Deyir ki, mən bilirsən,
bukletlərlə gedirdim, sizin kəndlərə gedirdim. Dedim, çox böyle iş görürsən. Biz sənin zəhmətin altından, hörmətin altından nətər çıxa bilərik? Bukletlər çap eləyibdi, yəni düşün, daha neynəsinlər də bunlar buklet deyirsən. Yəni nə demək istəyirəm ki, çox vaxt belə o işləməyən qurumlar, təşkilatların şeylər olur. Bizim bukletlərimiz Və çox vaxt həmin o bukletlərə görə səndən sağ ol gözləyirlər ki, yəni gözləmədədir ki, sən onun bu zəhmətini görüb dəyərləndirməli idin əslində qalanda həmən gedib. Bir də bir tema var ki, çox vaxt onun ofislərə gedəndə görürsən ki, o bukletlər kartondan orada və sağ verirlər ki, nə olar bu bukletləri paylayın. Sən çevrən geniş ya da bir mağazaya filan qoy, amma özü ofisdən çıxmaz yəni. Aparıb paylamaz ya da ki başqa yollarla çalışmaz. Dərdimiz böyükdür, çoxdur, bilmirəm. Biraz şey oluruq, belə dağınıq danışa bilərik, amma o qədər belə bax məsələn bu buklet deməsi mənim heç vaxt ağlıma gəlməmişdi. O siyasətçiyi də unutmuşdum əslində. Bəlkə bağışlamışdım da. Belə danışanda yadıma gəldi. Travmalar o yəni. yəni. Yeniləndi mənim şeyim belə. O qədər çoxdur ki, bu cür təcrübələr aytacı və bu cür ədalətsizliklər. Düzdür, gülürük, amma heç də gülməli deyil əslində, ağlamalıdır. Bütün bu vəziyyətlərin hamısı o qədər çoxdur ki, hər məsələyi şey eləyəndə ağlına onunla bağlı çox ağır bir travma, ağır pis bir şey yadına gəlir, pis bir təcrübə yadına gəlir ki, o vaxtda da belə olmuşdu. O qədər belə çətin vəziyyətdə yaşayırıq ki, bu yerdə də kimsə qalxıb şey eləyəndə təşəkkür eləyəndə bu vəziyyətdən məmnun olanda biraz şey gəlir də, bilmirəm indi. Məmnun olmaq belədir, əlbəttə insanın xoşbəxt olmasından, gözəl həyatda şükür eləmək gözəl nemətdir. Məncə istər din tərəfdən bax, istər ümumi belə ayrı cür baxın məsələyə. Yəni şükür eləmək gözəldir. Xoşbəxt olmaq da gözəldir. Amma yəni bu xoşbəxt olmaq şey olmamalıdır da, yəni görmədən, bilmədən alternativi nəyə haqqın var, tam dərk eləməyib və harda sənin haqqın tapdalanır, bunu tam dərk eləmədən eləcə ki, hə da bir tikə çörəyimiz var. Əsas odur sağıq. Önəmli olan bizə o yaşlanıb deyəsən ki, əsas odur sağıq, əsas odur yaşayırıq və necə yaşamağımızdan asılı olmayaraq biz yaşaya da bilmirik da, belə baxanda yəni nə deyim, yəni vəziyyət orada da ümumiyyətlə səhiyyə sistemi baxın çox problemlidir. Ümumi Gürcüstanda çox problemlidir. Amma bizim üçün daha problemlidir. Hətta mən sağlamlıq imkanları məhdud insanlarla biz işləyəndə xüsusilə Komi-Karteldə çox danışırdılar ki, həmin o yoxlanışı etməli olan komissiya olur və o komissiyada çox vaxt eyni həkimlər olur və o komissiyanın da çox vaxt müdiri olan bir nəfər olur. Burada fiziki məhdudiyyət şəxslərdən gedirsən. Bəli, sağlamlıq imkanları məhdud insanlar demək daha doğru olur. Və həmin şəxslərdən mən çox eşidirdim. Konkret hətta insanların adlarını deyirdilər ki, bax filan həkim filan yerdə bu dərəcədə əzirdi bizi falan. Bir nəfərdən eşidirsən, deyirsən bəlkə ona elə gəldi və yaxud da ki, bəlkə həmin adam pis günündəymiş falan. İkincidən eşidirsən yenə nəsə 3-4, sonra gördük ki, ciddi şəkildə bu adamın və bu bir neçə nəfərin adı çox ciddi şəkildə hallanır. Ki aşağılamaq, təhqir etmək və ümumiyyətlə sərt tonla danışmaq, çığırmaq pasiyentin üstünə və bununla bağlı biz ombudsman aparatına müraciət etmişdik və yaxud da ki, çalışdıq həmin həkimin özünə. Hətta bir dəfə həmin yoxlanışın birinə mən özüm getməyə çalışdım və orada gördüm həqiqətən ki, vəziyyət nə qədər gərgindir. Ümumiyyətlə xəstəxanalarda diskriminasiya bilmirəm. Bu haqda mən bir-iki dəfə yazmışam da hələ, statusuna yazmışdım. Çox belə şeydir, var yəni diskriminasiya. Mən məsələn olubdu. Bir dəfə getdim bir xəstə yanına, dedim ki, filan kəs yanına gəlmişəm də, adı soyadından qeydiyyatda. Deyirsən o tatar qız yanına gəlsin. Nəysə o vaxtda belə haray salmışdım filan, məndən gözlədiyiniz kimi. Yəni bu ən belə tez ağlıma gələn daha travmatik idi deyəsən. Onda əməliyyat olmuşdu mənim yaxınım və gecə istəyirdim ki, onun yanında qalam. Bilmirəm, orada ola bilsin ki, insan daha həssas olur. Çünki xəstəsən, ya yaxının xəstədir, təlaşlısan, həssassan, emosionalsan.
ola bilsin ki də daha çox. Mənə elə gəlir ki, bilmirəm. Mənə gəlir ki, digər qurumlardan, məsələn, bankı götürək, nə bilim, ədliyyə evini götürək, nə bilim, hansını istəyirsiniz özəllə müqayisə edin, istəyirsiniz dövlət şeyinlə müqayisə edin. Onlara nisbətən elə biləm ki, xəstəxanalarda diskriminasiya daha çoxdur. Daha çoxdur. Yəni nə bilim, hər şeyində qeydiyyatçısından tutmuş da, həkimindən tutmuş, nə bilim, belə üstünə qışqırma. Ola bilsin ki, o həkim də çox stresslidir, sözüm yoxdur mənim buna. Çox iş böyük iş Sadəcə görürlər. stresslə həqiqətən. Hə, Sanki özlərini daha o stresi atmaq üçün bizdən bir istifadə edirlər. Stres Bunu hər tutulur, hansı biz- bir etnik gürcü ilə edə bilməzlər. Çünki bilirik ki, onun cavabını alacaq və bizdə amma özünü çox rahat hiss eləyir. Yəni o bütün günü bəlkə də yığdığı şeyləri tökür. Təəssüflər olsun. Və bir də burada əlavə bir mövzu var. Məsəl üçün bizim halımızda, belə deyək, bizim vəziyyətimizdə əgər ən çox da xüsusilə qadınların şeyini götürəndə gizlilik deyə bir şey yoxdur. O heç. Əksərən hətta bir araşdırmada mən assistent olaraq işləyirdim və qadın deyirdi ki, məcbur evdə sadəcə qaynatan gürcü dilini bildiyinə görə həkim ginekoloq yoxlanışına bir dəfə qaynatasının tərcüməçiliyindən girib və mən çox belə ağır təcrübə kimi onda yadımda qalmışdı. Ona görə də fərqi yoxdur. Yəni sadəcə yəni ginekoloq yoxdur. İstənilən növ yoxlanışda və yaxud da bu sənin təbii haqqındır ki, tamamilə sağlamlığınla bağlı mövzu sadəcə sənin həkimin arasında qalsın və gizlilik bir haqqın var, amma Hə, bu qadınlarda ümumiyyətlə şeydir də, problemdir. Çünki dil bilənlərin çoxu, tərcüməçi işləyənlərin çoxu kişidir. Və xəstəxanaya gedən qadınlar da məcbur qalırlar ki, kişi tərcüməçidən kömək alsınlar və ona görə də o daha böyük narahatçılıqdır. Bəlkə yad bir qadın olsa, o qədər də böyük narahatçılıq olmaz ki, o sən nə bilim nəyisə bilir. Amma xüsusilə də məsələn kənd yerində tərcüməçi də tanıyır səni. hə, ay sağ ol, O bir də özün gətirməli olanda bir də elə bir vəziyyət var da, kimsə səni tanıyan bir adam gəlir və sən onun yanında çox normaldır ki, narahat hiss eləyəsən özünü və bu narahatçılıq içərisində ola bilsin ki, heç səni narahat edən bir başqa mövzunu tamamilə açıq deyə bilməyəsən və bu açıq deyə bilmədiyin bir şey sonradan böyüyə və başqa bir şeylərə çevrilər də. O məsələ araşdırmalarda filan da ən böyük Ən çox narahat edən saxlanılan, mövzu. hə, belə ən çox belə narahat edən qadınları mövzulardan biri olaraq çıxır yəni qarşımıza. İndi burada da yenə deyə bilərlər, bu bir qrup var, bilirsən, bilmirəm, Aytacığım. Rastına çıxıb bu hər şey deyirlər ki, o biznesdir da, o neynəsin ki, yəni sən gediydin, öyrəniydin gürcü dili filan. Başa düşürük ki, o biznesdir, o gürcü dillidir, deyək ki, Azərbaycan dilli həkim vaxtında yetişməyib filan fəsməkin, amma bunun da çox sadə həlli var da, nə bilim. Məsələn, bir dənə tərcüməçi işi həll eləyir da, yəni çox da belə dövlət sektorunda da eyni şəkildə, yəni bələdiyyəyə. Yəni dövlət sektorunun ümumiyyətlə marağında olmayan bir şeyin özəl sektorun özündən bir məsuliyyət yaranmasını gözləmək biraz məsuliyyət yox da. Burax məsuliyyət, eləcə biznes şeyindən fikirləş. Deyək ki, sən konkurent, hə, sən rəqib xəstəxananda yoxdur tərcüməçi. Marketinq sən tərcüməçi eləyirsən, bunu da gözəl reklam eləyirsən. Gül kimi işdir da, ideyadır. Yer aparıyla nə deyim, artıq o səviyyəyə gəlmişik ki, yəni biz kimdənsə şey də gözləyə bilmirik də, dövlət sektoru buradan şey eləyir, belə bizi əzir. Daha hansısa bir xəstəxanadan gözləyə bilmirsən ki, bir şeylər getili neba, nə deyirlər buna? Xoş iradə göstərsin. Bir tərcüməçi. Xeyirxah iradə. Heç olmasa yaxşı olma, xeyirxah ol, biznes adamı eləmi və öz biznesini daha yaxşı inkişaf elətdir də. Amma bu da yox, təəssüflər olsun ki, və sənə şey baxılar ki, onu da gələcək, onu da getməlisən xəstəxanaya, nə cürsə və ona orada heç maraqlı deyilsən, yaxşı xidmət alacaqsan, pis xidmət alacaqsan, gizliliyin pozulacaq, özün rahat hiss eləyəcəksən, narahat hiss eləyəcəksən, axıra qədər bütün dərdin, azarın müalicə olunacaq, olunmayacaq. Çox da təəssüflər olsun ki, maraqlı deyil.
Məncə yavaş-yavaş tamamlayaq. Çox danışdıq bu gün. Ümid edirəm maraqlı olar sizin üçün. Və dediyim kimi kanallarımıza, YouTube kanalımızı izləyə bilərsiniz. Periodik olaraq bizim podkastımız davam edəcək və eyni zamanda regionda olan problemləri də işıqlandırırıq. Azərbaycan dilində, Gürcü dilində videolar daha çoxdur, amma Azərbaycan dilində videolara da baxa bilərsiniz. Danışmaq istədiyiniz, Eşitmək istədiyiniz məsələləri bizə şəxsidən də yaza bilərsiniz, nə bilim, şərhdən də yaza bilərsiniz. Hər cür düşünürəm ki, sosial media hesablarımız əl çatandır. Ona görə də yaza bilərsiniz. Sağ olun dinlədiyiniz üçün. Önümüzdəki podkastda görüşmək üzrə. Görüşək.